Şeyx hözrətləri, mən bayram münasibətinizi təbrik edirəm. Belə təbriklərlə də başlayaq. Bismillahir-rahmanir-rahim. Əlbəttə ki, bu bayram bizim üçün zəfər bayramıdır. Bu xürsiyy bayramıdır. Mən hər il xalqım üçün bu bayram münasibəti ilə Novruz, bahar bayramı bu müqəddəs bayram münasibəti ilə təbrik edirəm. Amma amma ömrümün bu dövründə Allah Tala mənə nəsib elədi. Bir zəfər bayramı kimi də mən xalqımı təbrik elməyi Allah Tala mənə nəsib elədi. Mən bunun üçün e, Allaha şükür elirəm, dualar elirəm. Gecə gündüz dua edirəm. Allah Tala bunu bizə göstərdi və mənim ürəyimdəki niskil qalmadı və bu gün özümü mən qəlib kimi e, görürəm. Və bütün dindarlar bu cür hiss edilirlər, öylərdi. Və onun üçün də mən istərdim ki, bu qələbiyyəti bizə nəsib edən birinci Allah'a şükür eləyək. İkinci də bizim dövlət başçımız, ali başkomandan İlham Əliyev cənabları, Məriban xanım və onların e, apardığı siyasətin nəticəsində, gördüyü işlərin nəticəsində bu gün Azərbaycan xalqı Zəfər bayramını deyə bilərəm ki, o bahar bayramına, zəfər bayramı kimi keçirilir. Əlbəttə ki, burada çətinliklərimiz də var. Bu zəfəri əldə etmək üçün oğullarımız dünyadan gedən, həyatını qurban verən torpaq yolunda şəhidlərimiz var və qəhrəmanlarımız var. Bədənlərindən pay verən qəhrəmanlarımız var. Mən istərdim ki, Allah Taaladan bütün şəhidlərə Allah təala rəhmət eləsin və fərarollara, e, qazılara da tezliklə can sağlığı versin. Mən şəhid analarını, şəhid atalarını, mən bir daha onlara, bu günləri Allah rəhmət eləsin. Onların e, verdiyi qurbanlar əbədsizə olmadı. Onlar şahadədə çatdılar. Allah yanında Onlar nimetlerden dadılar bugünkü günde Allah Teala Kur'an-ı Şerif'te de buyurur ki eğer torpağ yolunda, vatan yolunda, namus yolunda eğer hayatını kurban vererse bu insanlar Peygamber eli, cennette Peygamber Aleyhisselam'ın yanındadılar. O günler, bu günleri bizim şehirlerimiz cennettediler. Ben buna inanırım ve analar sakit olmalıdılar. Ve biz e, dua eylemeliyiz ki Allah Teala bizim bayrağımız elbet uca idi amma Şuşada uçalan bayraq bilim fəxrimildi, bilim qeyrətimildi, bilim namusumuldu. O bayraqla barabar o uçalan azan səsi və Şuşada, Ağdamda və başqa məscidlərdə mən demək istərəmizdim bu günkü günlərdə o məscidlərin, ibadatgahlarımızın, kilsələrin başındanlar nələr gətirdilər erməni ə e, dostları erməni ekstremistləri. Amma bu günləri mən fərəhlə deyə bilərəm ki, inşallah Ali Başkomandanın bilər söylədiyi kimi, dedikmi Şuşadan çıxışında buyurdu ki, buyurdu ki, bütün məbədləri bil inşallah bərpa edəcək. Bil inanaraq ki, o məbədlərdən gələn ucalan azan səsi, istərsə kilsənin zəngi fərqi yoxdur. Bu Azərbaycanda yaşayanların, o xalqların səsidir. Yəni onun içində türk də var, azər talış da var, tatar da var. Ondan sonra Ukrayn da var, rus da var. Çox o, kiçik o ləzgi də var. Yəni bunların hamısının birlikdə olan səsidir. Və bu səs birlikdə yumruq şəklinə olub və bu günləri biz düşmənə qarşı vuruşa bildik və onun əzəmətini qırdıq, o mifi qırdıq və bu günləri biz qəlib xalqı və buna görə də mən Allah'a dua edirəm və bütün xalqımızı da təbrik edirəm. 30 il idisiz e, bütün dualarınızı Dağlı Qarabağ'ın işğaldan azad olunmasına yönəldirdiniz. 30 il idisiz Azərbaycanın ərazi bütövlüyünün bərpa olunmasını arzuluyurdunuz. Bu gün bu arzular həyata keçib. İndi nə arzulamaq lazımdır sizcə? Bəli, görürsən ki, qırağdan təsirlər var. Bəli, insanlar, bilim içimizdə də bəli insanların boşluğundan istifadə edər, mənəvi boşluğdan istifadə edər, edərək təsir göstərmək istəyirlər ki, bu zəfərə müəyyən qədər ləkələr gətirsinlər. Mən istərdim ki, bizim xalqımız, Azərbaycan xalqı necə ki, o 44 günün çərçivəsində birləşə bildi, xalq, dövlət birlikdə bu qələbəni qazana bildi və onun gələcəyinin bərpasu üçündə, o məscidlərin bərpasu üçündə, üç kilisələrin bərpasu üçündə və Azərbaycanın bütövlüyü üçün yenə də həmin birlik davam etməlidir. İstərsə daxildə, istərsə xaricdə. Bildi deyil ki, bu günləri bəzi qüvvələr istərsə xaricdə olsun, istərsə daxildə bilin bu qələbəmizi sevmirlər, qəbul edə bilmirlər. Dövlət rəhbərinin apardığı bu siyasəti bəzən qiymət verə bilmirlər. Mən onları da çağılardım. Onlar da bu xalqın oğulludurlar. Onlar da bu xalqın, bu torpağın oğulludurlar. Bu torpağın üstündə onun qardaşları, oğulları qan tökəbilər və bu torpağı biz qorumalıyıq, birlikdə qorumalıyıq. Mən onları da bir şeyx kimi dəvət edərdim ki, ə, vətəni sevsinlər, vətana qulluq eləsinlər, vətəni Ə, ə qorumağı bacarsınlar. Elə şeylər var ki, bu bizim təhlükəsizliyimizi zərər gətirir. O şeylərə mən demirəm ki, məsələn, nə isə və dünyada insanlar da səhv ola bilər, nə isə desinlər, amma vətana qarşı bir təhlükəli bir sözlərin deyilməsi və ondan xarici qüvvələrin istifadə etməsinə imkan yaratmasınlar. Mən bunu tövsiyə edərdim və Allahı da yaddan çıxartmasınlar. Bu yönleri için çetinlikler var. En büyük çetinlikler bizde görürsünüz. Allah Teala bildiğim için pandemi gönderdi. Bu balaydı mı? Ya bir imtihandı mı? Hala onu da Allah'tan bala gözlemek adi insanlar için, bendeler için bu düzgün değil. Biz Allah'tan bala gözlemek Biz Allah'tan rahmet gözlemek Ama belki de bu bir imtihandı. Biz keçmeliyiz. Bu imtihanı da keçmeliyiz. bu imtihanda çoxlu burada da çoxlu qurbanlar verildi. Amma e, e, Azərbaycan bu sahədə də öz e, atdığı addımlar, öz xalqını, öz cəmiyyətini qorumaq üçün atdığı addımlar çox yüksək qiymətləndirilir. İstərsə daxildə, istərsə xaricdə bu bir daha göstərir ki, bir e, yeri gələndə çətin vaxtda həmişə birləşə bilərik. Və ona görə də Allah təlaladan arzular edirəm ki, tezliklə xəstəlikdən də Allah təala bizi qorusun. Və bilim əsasən ruhi xəstəliyimiz, bilim daxilində bəzi məsələlər ki var. Yalandan demək, nə isə məqsədli şəkildə kiməsə qarşı bəzi məsələlərdə doğru olmayan, mənbəsi olmayan məsələlər, deyilən sözlərlə bunları kiminsə iftira etmək, bu sözləri demək bunu çəkindirərdi. Çünki Allah Tala Qurani Şerifdə buyurur ki, xəbərçilikdir, yalandan xəbərçilikdir. Qeybət eləmək, birinin haqqında pis bir fikir yaratmaqdır. Bu çox böyük günahlardan biridir. Və ona görə də Allah Tala da buna dəvət elir, buna ə, çağırır və Allah Tala belə böyük bir nemət verir. Baxın, Allah Tala Quranda buyurur ki, "Ağulu billahi minə şeytanir recim. Bismillahir rahmanir rahim." Vallahu anzalal minas-samai ma'an fa ahyaahu bihil-ardha ba'da mawtihha in fi zalika la ayatan liqawmin yasma'un Allah Teala Kur'an'da buyurur ki mən süzün göydən e, yağış göndərdim və göydən nəmət göndərdim və yəni öləndən sonra yəni torpaq hayat evləndən sonra onu dirildirdim sırf çünki siz ondan istifadə edəsiniz. Bu bahar bayramı da demək olar ki bu bayramdır. Yəni inşallah bu dirilik bayramıdır. Bildə arzulardı ki Allah Tala bizim həm yeri necə dirildirdisə bizim qəlbimizi də dirildilsin. Bizim ruhumuzu da dirildilsin. Allah'a ibadətimizi də dirildilsin. Bizə şəfaət versin. Xəstəliyimizə şəfa verilsin. Və Ve onda ona görə də bizim əsas işimiz dünya Allah'a dua eləməkdir və Allahdan istəməkdir. Allah Tala da buyurur ki: "Ud'uni estecib lekum." Mənim səni çağır, mən sənə cavab verəcəyəm. Allah Tala nisan çağırsan, dua eləsən, Allah Tala inşallah onun cavabını verəcəkdir. Ona görə də 30 il silbəyə deyəndə ki, mən 30 il elədiyimiz duaların Allahdan soruşduq, dua elədik. Qarabağ torpaqlarını Allah Tala bu günləri bilim üçün azad elədi ə bu günləri bil onun sahibi, torpağın sahibi. Mənim üçün çox böyük fəxrdir. Mən Erməni patriarxı ilə bərabər olanda həmişə onda bir qurur hiss eliyərdim. Mən ölüm onun yanında heç vaq əskiyə aparmalıdım. Amma içimdə bir yanğı vardı, içində bir çətinliklər vardı ki, həmişə dua edərdim. İlahi sən bir gün mənə göstər ki, o gün mən də ə, öz haqqımı ahalb edim ə ult daxili ruhiyə haqqında mən onlardan üstün olum çünki bilirəm ədalət mənim tərəfimdədir. Allahutaala həmin günü göstərdi və bu günləri katolikos ə, bəzi mənim ə, dostlarım dünyada olan dini liderlər, başqa dindən olan hətta liderlərə müraciətlər eləyir ki, onlar mənə müraciətlər eləsinlər ki, mən onun da ya görüşüm ya da ki belə burda əsirləri e, buraxmaq üçün, azad etmək üçün mənə müraciətlər edir və hətta onlar üçün dini ibadətləri üçün şərait yaradılsın. Vaxtıykən mən heç bunu gillətmək də istəmirəm. Axırıncı görüşmüldə patriarx e, Kiril cənabları ilə üçlükdə bir görüşürük və patriarxdan mən xahiş elədim ki, bir şey bir addım atın ki Bu görünsün bizim görüşlərimizin səbəbi, nə üçün biz görüşmüşük, mənim bir mənası görünsün və uğurla eləmedi. Bu mənə elə dərd verdi, elə bir təsir elədi ki, eee, yəni ki, bu gün də mən e, inanım ki, bəlkə də sevinənlər içərisində ən böyük sevinən mənəm. Bu gün mən qürur hissi e, hiss edirəm ki, o məndən indi kilsə ibadat eləməyi xahiş edir. Bu fərahi mənə verən birinci Allah İkinci mənim alaybaş komandanım İlham Əliyev cənablarıdır. Bilimdindarlarımız deyə bilərəm ki, bu sahədə böyük iş gördülər. Eldən ola bilərsink ki, onlar kölgədə qaldılar onun çünki şəriət icazə vermir bəzi gördüyü işləri yaymaq üçün, göstərmək üçün bunu desinlər. Mən deyə bilərdim ki, şəhidlərin 80 bəlkə də 90 faizi 2000-dən yuxarı şəhidi tam şəkildə ta evinə qədər e, burada komissiya yarandı və onun mənim rəhbərliyimlə və şəhid yerə düşən andan ta anasının qucağına qədər, qəbr evinin qoyuna qədər mənim insanlarım onlarla barabar oldular. Hər bir sahədə, çətinlikdə, bir yerdə ağladılar, bir yerdə dərddləşdilər, yenə yəni onları tək qoymadılar. Siz fikir verin ki e, bu 44 günün çərçivəsində bu qədər şəhidlər getdilər, gəldilər və heç bir ana dövlətə ya bir yəni başqa bir söz danışmadı. Hamısı qurban olsun. Vətən uğrunda şəhid olublar. Allah onları rəhmət eləsin. Bu vətənin qurbanıdır mən vermişəm. Və bunu hazırlayan, mənəvi cəhətdən hazırlayan əlbəttə ki, dövlət rəhbəri, dövlətin nümayəndələri də vardı. Amma onların mənəvi cəhətdə hazırlayan bilim din xadimlərimiz idi. Və onları o həmin gündə, həmin dövrdə gətirib şəriətə uyğun olaraq hazırlanması, indi mən hamısının adını demək istəmirəm. Yəni gətirib ora qədər gətirib çıxarılması böyük rəhmətlər idi. Amma bunların hamısı da iki cür var. Bu addımlar mən çox heyifsənirəm ki, bəzən Ələddin xadimlərini bəzən elə mollar deyə ona elə dünyaya görə, yəni ki, bunlar pula görə hər şey eləyirlər. İnanın, bunların heç biri Məsələn bir misal deyə bilərəm ki, bir Beyləqanda 50 nəfər ölüyan, yani ölünü təmizləyən adamlar var idi. Heç biri də nə pula, nə dünyaya, Allah yolunda gəlib orada dayanmışlar. Hətta hər dəqiqə ölüləri də ölümə hazırdılar və onların içərisində də bəziləri var idi, getdilər, ammamanı qoydular yerə, silah götürdülər və onlar hərbi oh, paltarı geyidilər. Onlardan bir neçə nəfəri şəhid oldu və o yəni bu günləri mən öz sahəmdə deyirəm. Bunu mən demirəm burada faqat din xadimləri gətdilər, bu işi gördülər. Qəlbəyə yox. Din xadimi də, xristiyanı da, yahudisi də, katoliki də hamısı da, hamısı birlikdə yəni ki, Azərbaycanlı kimi birləşməyi bacardılar. Və bunu bunu edən əlbəttə bizə Ulu öndərin siyasəti idi və bu gün onun davamsız İlham Əliyev cənabları idi və bunu eləyə bildi və insanlar bir yumruq kimi birləşər birdilər, vətəni müdafiə elədilər və vətəni və bu gün də vətana xor baxan hər hansı bir göz inanın ki, bizim cavanlarımız, bugünkü bizim insanlarımız hər dəqiqə, hər an hazırdılar ki, öz vətənini qorusunlar və müdafiə etsinlər. Mən bir şeyx kimi deyə bilərəm ki, Ümid edənlər, ki, o adamlar, bəzi adamlar ümid edirlər ki, bəzi məsələlər baş verə bilər və bəzi dəyişikliklər ola bilər. O ümiddə yaşamasınlar. O ümid olmayacaq. Və bu günləri xalq kimin kim olduğunu görə bilər, vətənin nə olduğunu qiymətini verə bilirlər və dövlət siyasətinin, dövlət rəhbərinin siyasətini bəyənirlər və onun müdafiə eləməyə də hər an hazırdılar. Onun yüdə bu bilim üçün büyük bir e, bayramdır. Bu Novruz bayramı, bu bahar bayramı e, çok güzel bayramdır. Bu bu bayramlarda elbette ki biz şehit anaları o ailelere imkan daxilində getmək lazımdır. Onları o analarla, o atalarla, uşaqlarla, balalarla bir yerdə olmaq lazımdır imkan daxilində. Mən xahiş edərdim öz dindarlarımdan da o olsunlar ə qəbrüstə getdimlər. Mən dünənləri Lənkəranda və Kənddə bildi olan şəhərlərin qəbrüstə getdim. Mən oradan gəldim və dualar elədim orada onların üçün və bütün şəhidlər üçün. Yəni mən demək istirəm ki, imkan daxilində bizim borcumuz ondan ibarət ki, bu günləri şəhid ailələri özünü tək hiss etməsin. Və onların bilhamımız faqat din xadimlərindən söhbət ha, onların yanında olmalı mən bir daha azərbaycan xalqını təbrik edirəm. Allah Taala'dan xoşbaxtlıq arzu edirəm. Mən istərdim ki, ölüm ölümü də təbrik eləyim ki, mənim içimdə, mənim qəlbimdə bir qürur var. İnanın ki, mənim mən sizə bayaq bir şey, bir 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 tərəfin dedim. Yəni bir az hissəsini dedim. Çox böyük məsələdir mənim üçün, mənim bir şeyxliksam kimi. Mən əlbəttə görüşəcəyəm. Bundan istəyirəm görüşəm və din xadimlər barabar görüşmək istəyirəm. Amma mən istərdim ki, qarağdan baxanlar mənə baxsın ki, necə qalıb kimi necə mən görüşürəm. Və bunu da mənə, mən mən şərait yaradan bir daha deyirəm, bu vətəndir, vətən oğullarıdır, şəhidlərimizdir və özlərini, anlarını fəda edən şəhidlərdir və ali baş komandandır. Şeyx həzrətləri, şərait dəyişir. Artıq Azərbaycan ərazi bütövlüyünü bərpa eləyib. Azərbaycan dağlıq Qarağaç məsələsini həll edib və indi yeni şəraitdə yeni tələblər və şərtlər yaranır. Heçbəsiz ki, siz yenə də bin xalq platformarında çıxış edəcəksiz. Mən əminəm ki, dünyanın ən görkəmli dini liderlərindən biri kimi yenə də çıxışlar edəcəksiz. Amma Dağlıq Qarabağ münaqişəsinin həll olunmasından sonrakı çıxışlarımız, e, yəni nə barədə olacaq bəs o qədər bu erməni xəlatlarında belə ıı, iflaslıq var ki, mən belə demək o qədər sözlər, yalan sözlər dünya ictimaiyyətinə yayılıb ki, bu günləri indi onları qarşı bir cavab vermək üçün mən daha onlardan danışmadım. Bu 44 gün ərzində onlar əvvəl başlamadılar, başa düşmürdülər. Elə ki bir 20 1 aydan sonra gördülər ki, udurduruq. Hələ udurdmamış Qaragin Udurbağını, mahribə udurbağını gözəl bilirdi. Kilsə də bunu hiss eliyirdi. Və başladı dünya ictimaiyyətinə, din xadimlərinə və məktublar yazmaqı bizi qırırlar, bizi qovurlar, torpaqlarımızdan, kilsələrdən və bizə imkan yaratmırlar. Azərbaycanlılar biz xristan olduğumuza görə bizə qarşıdılar. Və bizi müdafiə eləyin. Və bu cür müraciətlər çox yerlərə müraciət olundu və bu gün də olunur. Əsas Başqanlıqdan ibarətdir ki, dünya ictimaiyyətinə bizim ə, bir yüzdən yuxarı dövlətə müraciətlərimiz var. Yəni hər dövlətdə də bəzən xristian, xristkən də pravoslav, katolik, yehudi, müsəlman cəmiyyətləri, hətta buddistlərə və bunlar ayrı-ayrılıqda müraciətlər, bəzən görünür bir ə, bir dövlətdə bir neçə şəkildə müraciət edirik. Ve ona göre de e, biz bu müracaatları elemişik. Hatta Roma papasına da yani ki Fransızkın cenablarına da müracaat elemişik. Onun yanındaki kardinallara ve başka Patriar Kiril cenablarına bizim e, Gürcistan'da İlya, Katolikos İlya'ya ve dünyanın e, hem Müslüman dini liderlerine bizim müracaatlarımız olup bu müracaatların içinde esasen bizim hakkımız nedir? Və, bu torpaqların Azərbaycan torpağı olmasıdır. Və onun haqqında bir də ki bizim ə, 67 məciddən 64-ü demək olar ki məhv edilib. Və onların çərçində saxlanılan bu haram olan donuzdur və başqa-başqa məsələlər. Ermənilərin bu şəkildə bizə yanaşmasının onlar o cür demirlər və biz onu onlara çatdırırıq, deyirik ki, bunların haqsız olduğunu biz istədik, onlara çatdıraq və bunu eləyir imkan daxilində. Bu. İndi əsas bizim borcumuz bu gün heyəti dünya ictimaiyyətinə çatdırmaqdır. Və həm də ki, onları bu pandemiya məsələsi bilir bir az çətinliklərə salıb və onları bura dəvət edib gözləri ilə görsünlər deyə istərdi ki biz o hazırlığı işləri görürükə aparıb o yerlərdəki dünənləri bizim e, mən gördüm jurnalistlər gediblər. Başqa e, dünyanın bəzi ictimai e, bəzi təşkilatlar gedib görüblər Ağdamda, e, Füzuli də başqa yerlərdə görüblər nə qədər orada dağıntılar və e, demək olar xarabalıqları, xarabazlığı çeviriblər dünyənərlə gözəl dedil mədəyin xarabalıqları. Yəni ona oxşatdınız. Həqiqətən də bura ondan da bəlkə də ə, daha aşağı səviyyədədir. Və ona görə də bizim əsas borcumuz faqat məndə deyil, başqa dini izmalar da, hətta ictimai təşkilatlar da əsas borcumuzdan ibarətdir ki, dünya ictimaiyyəti Allahmasın. Dünya ictimaiyyəti Erməni lobisinin ermənilərin apardığı bu dünya siyasətində bizlərə qarşı istərsə e, Amריקadan tutaraq ta bəzi Afrik dövlətlərinə qədər bunların e, uzlanan əllərinin müəyyən qədər e, kəsilməsi, imkan yaradılmaması və onlara həqiqətə ictimaiyyətə çatdırmaq əsas borcumuz bundan ibarətdir. Amma bu haqqda əlbəttə ki mən deməzdim ki biz bu işləri görürük və bunun Məyyən qədər bil dövlətimizin bu günkü apardığı xarici və daxili siyasətə biz öz sahamızda, yəni öz apardığımız işlərdə onlara köməkli göstərmək istəyirik. Azərbaycan prezidenti azad etdik, abad edək siyasi xəttini iqtisadi xəttinə aparmaqdadır. Bu eyni zamanda Azərbaycan vətəndaşlarının işğaldan azad olunmuş ərazilərə böyük qayıdışını nəzərdə tutur. Bütün Qafqazın şeyxi və bizim dini liderimiz olaraq Ferdonuz üstə məsəliram. Bu çox böyük məsələdir. Bilhəmişə inanmışdı prezidentimizə və bu gün də inanırəm ki, inşallah o azad edibsə abad edəcəkdir. Və xalqımız da buna köməkçi olmalıdır və öz dövlətinin rəhbərinin siyasətini dəstəkləməlidir və ona o tapşırıqları yerinə yetirməlidir və inşallah mən inanıram ki, Azərbaycan xalqı Ə, Şuşada da, Ağdamda da, Füzuli'də də, yəni bütün bu rayonlardakı, o rayonları ki, o əraziləri ki, ə, Azərbaycan azad etmişdir o ərazilərdən inşallah Azərbaycanlıların səsi gələcək, uşaqların səsi gələcək, oradan azan səsləri də gələcək və orada yaşayışlar da inşallah bərpa oludacaqdır. Şeyx höcətlər, mən sizi bir daha Bayram münasibətilə təbrik edirəm. Baqıları dediyiniz o yerə qaydıram ki, artıq siz qəlib yafəsində dünyanın bütün beynəlxalq mənəvi dini platformalarına çıxacaqsınız və böyük məmnuniyyətlə mən sizin o görünüşünüzü izləmək istərdim. İnşallah. Arzuduram ki, sən də məndə barbar müşahidə eləsən. Mütləq, mütləq. Təşəkkür edirəm sizə. Çox sağ, ol, sağ olun, hözrətlərə. Sağ olun.